Bəhruz Məmmədov da bizim sağ olsun bütün suallarımızı cavablandıracaq bu gün. Babasının problemini belə deyə nəzəri olaraq danışmazdan öncə, problemin özünü aşkarlamazdan öncə qidalanmağımızdan başlayacağıq. Doktor da bizim belə deyək danışdıqlarımıza sözsüz ki elmi tərəfindən öz yanaşmasını bildirəcək tamaşaçılarımıza. Görürsüz bizim masamızın önündə 6 saata qədər saatlar yazılıb rəngli kağızlar üzərində. Bunu izah eləyək sizə, niyə yazmışıq belə? Belə deyək, qidalanmamızda hansı qidalar, içkilər neçə saata həzmdən keçir? Burada 1 saat, 2 saat, 3 saat, 4 saat, 5 saat, 6 saat. Bəli, və maksimum 6 saat. Yeməyin qidalanma, daha doğrusu yeməyin həzm müddətidir, elə mi? Bəli, bəli. Yəni, deyək ki, məsələn, burada... İçkilər, mayələr. Mayələr qoymuşuq, süd var orada, nə bilim, kompotlar. Süd 2 saata aiddir, bir qədər geç həzm olunur. Hə, süd bu tərəfdə, bu tərəfdə çaydır. Biraz dəyişik bilə. Əsas burada bizim mədədən evakuasiyadan söhbət gedir. O nə demək evakuasiya nədir? Mədədən çıxma müddətindən. Maya olduğu üçün çaydır, qəhvədir, sudur, deyəlim, kompotdur, hər hansı bir rəngli içkilərdir. Bunlar daha tez çıxır mədədən və keçir 12 barmaq barsağa. Çünki bunlar maya formasındadır və axıcı formanı alırlar. Burada keçirik çörəklər, yəni burada ax çörək qeyd eləmək istəyirik ki, 2 saat ərzində keçir mədədən, bəli 2 saatə qədər düyü, süd. Bu qidalanmamızın nümunələrdir, sözü ki, hamısını bura yıxsaq, çox böyük bir siyahı olar. Əlbəttə ki, burada siyahımız böyükdür. Amma burada süd, yaxşı sualınız olar ki, nəyə görə mayədir. Burada həm tərkibində şəkər olduğu üçün, həm də ki, heyvani zülallar olduğu üçün həzm prosesi biraz ləngiyir. Və o, 1 saatdan keçir və 2 saatdan yaxınlaşır. Artıq burada bildiyimiz qara çörək var, kartof var və yumurta var. Və burada sualınız olsa ki, nə üçün ax çörək? Bax, o maraqlıdır ki, ax çörək burada 2 saatdadır, qara çörək 3 saata. Yəni, bir nüansı deyimsə, dietada biz bilirik ki, qara çörəkdən istifadə olunur. Nə üçün? Çünki mədədə azlıq hissi daha gec yaratdığı üçün evakuasiyanın daha çox qalır və insan yemək istəmir. Və ona görə də dietalarda və pəhrizlərdə qara çörəkdən istifadə olunur. Bir məsələni soruşum. Məsələn, bir var qara çörək dediyimiz çörək, bir də boz çörək deyirik biz, belə deyək də, seri deyirik. O tərkiblərinə görədir və getdikcə o vaxtlar ola bilsin ki, 2 saat, 3 saat dəyişir. Təxmin 2-3 saat əsmə olunur. Demək olmaz ki, elə hamıda 2 saatdən, 2 saatdan sonra həmən gedir. Bəli, orqanizmə baxır insanın mədə bağırsaq sisteminə, sinir sisteminə və damarlardakı olan yaxşı və ya pisliyə doğru gedən problemlərdən gedirsə, onda 2 saat, 2 saat yarım və o nisbi şeylərdir. Yəni, burada dəqiq demək olmaz ki, məsələn, qara 2 saat 15 dəqiqə həzm olunur, boz çörək, nə bilək, 2 saat. Biz təxmini ümumi göstəricilər statistika uyğunlarını götürmüşük. Deməli, ondan bu 3 saat periodu yumurta, kartof, qara çörək ilə bitir, ondan sonra keçir, yallah, 4 saat. Bəli, bu artıq qara keçir. O deməkdir ki, artıq bizim qidalanmamızdan 4 saat sonra həzm olacaq. Bax, bunu nəzərdə saxlamalıyıq. Ona görə doktorlar hər zaman axşam saatlarında qidalanmaya diqqət olmasının önəmini vurgulayırlar. Məhz buna görə ki, onlar bizim həzm sistemimizdə neçə saata bu periodu keçirlər. Deməli, əslində, məsəl üçün, belə bir müqayisə aparsaq, bizim axşam gecəyə yaxın yeməməli olduğumuz qidaları insan alıyacaq. Bəli, hardası artıq 4, 5, 6 saatə həzm olunmalı. Saatlarının həzm olunmasın deyə. Nə var orada? Makaron var, sosis var. Sosis var, 4 saatdadırlar. 4 saat, sonra orada var kartof. Burada kartof niyə 5 saatda? Xüsusən də yağla doymuş burada kartofu vurguluyorlar. Məsələn, qızardılmış kartof. Əgər, belə deyək, çoxlu yağla qızardılıbsa və əməlli başlı tərkibində yağ varsa, bu artıq 5 saatə həzm olunacaq. Bayaq biz, əgər tamaşaçılarımız diqqət elədilərsə, 3 saatdə soyutma kartof vardı, onu qeyd eləmişdik. Hətta doktorumuz dedi, çiğ yiyənlər də var, çiğ də 3 saatə həzm olunur. Ancaq yağla doymuş kartof 5 saatə həzm olunur. Sonra da kalbasa, bir də göbələk var. Göbələk və ət məhsulları. 6 saata həzm olunur. Ət də burada səbəbimizə həmdir, 6 saata həzm olunur.
Malqardan gedir də, yəni qoyun mallarından gedir. Toyuq əti, balıq əti, murad yox. Yox, yox, bura ait yoxdur, bəli, bəli. Qırmızı ətdən söhbət gedir. Çünki o birilər daha az, bəli, hardasa 4-5 saat ərzində olur. İndi maraqlı bir məsələ var. Maraqlı bir məsələ var. İndi bizə izləyici baxır və deyir ki, yaxşı ay doktor, yeməyin gec həzm olunması mı bizə xeyirlidir, yaxşıdır? Ya da gec həzm olunan yeməklərlə mi qidalanmaq yaxşıdır, yoxsa tez həzm olunan qidalar istifadə edirmi? Olsun, 3 saat həzm olsun, yoxsa ət yey 6 saat həzm olsun, yoxsa vaxtına nəzarət edir? Yox, əslində insan elə bir kompleks orqanizmdir ki, yəni burada biz bunların heç biri olmasa, hansısa rasiyondan bəli çıxartsaq biz, deməli, haradasa bizdə zəncirdə qırılma baş verəcək. Biz hamısını normal şəkildə və az-az miqdarda yesək, həm bizə də xeyir olacaq, həm də orqanizmimiz normal şəkildə işləyəcək. Bizə heç kim demir ki, gecə saat 11-dən 12-də oturaq, nə bilim, qızartma ət yiyək və yaxud çox miqdarda qızartma kartoşka yiyək və yaxud sosis və ya kalbasalardan istifadə edək. Allah deyir, nəfsimiz deyir arada, deyir. Nəfsimiz deyir, amma biz də şuurlu şəkillər şey yanaşmalıyıq və öz insan cavan yaşlarında çox problemləri hiss eləmir və yaşlandıqca problemlər yaşayır və onları artıq geri qaytara bilmir. Ona görə də biz gələcək cavanlığımızdan öz səhətimizi qoruyaq ki, gələcəkdə heç bir problemimiz olmaz. Doktor, biz bugün babasil mövzusu ilə bağlı bu qidalanma saatlarını istədiyi tamaşaçılara çatdıraq ki, nə yeyirik və neçə saatə həzm olunur. Yaxşı, bizim tutaq ki, bunları əməl eləmədik. Məsələn, gecə saatlarında, məsələn, xeyir işlər olur, bizdə gecə saatlarında olur, yəni axşam saatlarında olur, insanlar bolca yeyirlər, bilirsiniz, toy süfrələrimizdə, məsəl üçün, kifayət qədər zəngindir, ət yeməkləri kifayət qədər çoxdur ki, biz də onları vuruladıq, 6 saatə həzm olunur. Yaxşı, belə davam eləsə, nə olacaq? Yəni, belə deyək, bağırsaq da, həzm sistemində nə baş verir ki, gəlir, babası ilə çıxır? Yəni, birincisi, bir çox yeməklərdən sonra insanda piylənmə baş verir. Çünki lazım olan qədər, biz lazım olandan artıq qida qəbul edirik və qidanın artıq olması artıq pillənməyə baş verir. Çünki dəri altında və yaxud daxili orqanlarda eşidərsiz qaraciyərin pillənməsi deyirlər, ürəyin pillənməsi və orada həmən o həzm olunmamış və bizim orqanizmində lazım olandan artıq olan həmən o pillər ki var, onlar artıq yığışır bədənin orqanizmində və gələcəkdə bizim tromboemboliyaya gətirib çıxara bilər. Piemboliyası dediyimiz bir şeylər var. Çünki burada artıq damarlar tutulur, damarların içində xolesterin yığışır və nəinki mədə bağırsaq sistemində və hətta hər bir orqanın damar sistemində problemlər yaradır və qan təchizatı zəifləyir, orada deməli oksigen təchizatı zəifləyir və başlayır həmən orqanizmə azlıq keçirməyə. Yəni, oksigen getmir, lazım olan qida maddələri getmir və başlayır azlıq keçirməyə və infarkt dedik, insult dedik, hamısı bunun nəticələridir. Deməli ki, bir az nəfsimizi saxlaya bilsək, gecə saatlarında yeməsək, biz böyük bir fizioloji lazımsız prosesin qarşısını ala bilərik. Lazımsız proses həm qarşısını ala bilərik və vaxtından tez həmən o mexanizmləri işə salmalıdır. Sizcə, məsələn, insanoğlu nəfsinə hakim kəsdə bilirmi yəni? Bu var da, düz biz buradan sadalayırıq, amma gəlin bir gözümüzə çox baxaq dünyaya ki, tək bizdə yox, xaricdə də nə qədər neçə milyon insan bəlkə də həm artıq çəkidən əziyyət çəkir, nə bilim, bu problemlərdən əziyyət çəkir. Yəni, insanlar buna nəzarət edə bilmirlər, özlərinə asılı olmayaraq. Heç kim bunu ürəkdən istəmir ki, o xəstələnsin, narahat olsun, amma buna nəzarət edəmir. Məsələ orasındadır ki, yaxşı, indi belə deyək də, bunlar qidalanma, qidalanmada nəzarətsizlik, insanın qarının doyub, gözünün doymaması mı babasilə gətirib çıxarır, yoxsa babasilin yaranmasında xüsusi və daha etkili tüklər demişkən səbəblər var. Yəni, bir məsələ rejim almaması. Qısa bir reklam fasiləmiz birazdan olacaq. O ərifədə mən onu da xatırladım ki, əgər sizdə hansısa bağırsaq problemi varsa, yəni söhbət bugün birbaşa əslində toxunduğumuz, adətən həkimlər buna təkcə bağırsaq problemi kimi baxmırlar, damar problemi kimi baxırlar. İnsanlar bunu bağırsaq problem olaraq düşünürlər. Yəni, bu babasil dediyimiz problem varsa və soruşmaq istədiyiniz nə isə varsa, tam ödənişsiz telefonunuz var, yaş məhdudiyyəti olmadan, cins fərqi olmadan yığa bilərsiniz 012-585-3515. Babasil hansı əlamətlərinin özünü hiss elətdirir?
hansı səbəblərdən yaranır? Burada qidalanmadan əlavə birbaşa onu təsir göstərən səbəbləri sadalayacağıq və hansı yaşdan başlayır? Daha çox kimlər babasil risk altındadırlar və bu problem belə deyək də, özündən başqa nələr gətirib çıxarır? Bunlardan danışaq. Çarəsini də deyək, yaşı babasil olan birisi mütləq mi bıçaq altına yatmalıdır, yoxsa hansısa konservativ, yəni dava və dərmanla bu problem aradan qalxar mı? Ya da əgər aradan qalxarsa bu müvəqqəti mi olacaq, daimi olacaq? Türkiyə çarələrinə də toxunarıq. El arasında çoxlu Türkiyə çarələr var. Belə deyək, təbabətdən əsaslı və əsassız olanları var. Elmin sübut etdiyi və etmədiyi nüanslar var. Bunu da doktorumuz danışır. Çünki el arasında bəzən görürsüz doktorun verdiyi təyinatları kənara qoyub da təbabətdən istifadə edən insanlar saysız saydadır. Bəzən insanlar utandığı üçün bundan istifadə edirlər. Ki, yəni doktora getməsinlər, bu problemi deməsinlər, özləri həll eləsinlər.